Şəhər ədalət bərpa olmalıdır. Ədalətli ölkə ədalətli ölkə olmalıdır. İnsanlar da bir-birinə qarşı ədalətli olmalıdır. Bu olmasa heç cür mümkün deyil. Əyri fikirlərdən hamı qaçmalıdır. Hamı düz fikirdə olmalıdır. Bu gün şəhər sakinləri arasında sorğu keçirdik. Bir ölkədə normal yaşam səviyyəsinin olması üçün hansı şərtlər vacibdir? Ən vacib şərtlər, əvvəla bu şərt elə şərtdir ki, bu belə deyil ki, elə bunu götür, yazdı, qoydu, çıxdı, getdi. Əvvəla bunu özünüz fikirləşməlisiniz ki, mən elə bir kortu götürüm ki, onu mən istifadə edə bilərəm. Bu boyda bütün bu respublika belə hamısı demək olar ki, buradadır. Bax, sənə o nə deyə bilər, bu sən nə deyə bilərsən, mən nə deyə bilərəm, nə deyə bilərəm. Belə tezliklə çəkirəm, indi deyirsən, nə demək istəyirsən, əsas nədir, kökü, mövzu nədir? Mövzumuz budur ki, yəni bir ölkədə yaşamaq üçün, siz əgər bu ölkədə yaşayırsınızsa, burada nələr olmalıdır ki, siz normal yaşaya biləsiniz bu ölkədə? İndi elə bilir ki, normal yaşayış demək yoxdur ki, o məsələni siz məsələyə qoymuşsunuz siz məqsədə. Deməli, bu yaşadığımız dünyada demək olar ki, də nəyə götürsək də buralar məsələ üçün. Demək, bizdə şey olan, nətə deyirlər, əksinə tadı mane olanlardır, mane olanlar. Elə sən deyən, misal üçün, baş ayağından tutmuş, başın kəlləsinə qədər hamıya əl uzada, kömək eləyə, nə bilim, devlətin qədrini bilə, ev ailənin qədrini bilə. Sizə qurban olum, ən bazı yaşamaq şərtlər belədir ki, insan nə qədər ömrü varsa, günü varsa, ili varsa, yaşamaq istəyirsə, asuda yaşasın. Asuda, ta qanı bahasına yox. Amma xahiş edirəm, xahiş edirəm. Çatdırın ki, amandır, bu Azərbaycanı heç vaxt darda qoymayın. Allah sizi darda qoymasın, siz qarşıya alın. Allah sizi darda çatdırın ki, yazıqdır bu millət. Bu millət zillət çəkir. Bu millət zillət çəkir, nəyə görə? Çünki Azərbaycanın qiyməti, yəni bilirsən də, alışı, verişi, oturuşluğu, duruşluğu düzgündür. Artıq dərəcədə xahiş edirəm ki, amanın bir günüdür. Azərbaycanı çıxardın asudalığa. Asudalığa. Sizin kimi gözəl, sizin kimi xoşbaxt qız. Həməşə məzə qoy, xoşbaxt olsun. Qoy həməşə nətə deyimi, yaxşı yaşasın. Mən cəhənnəmə. Yəni mən cəhənnəmədə, 79 yaşım var. Sizin kimi cavanlar qoy, xoşbaxt yaşasın. Amandır. Ən vacib şərtlər o deməkdir ki, işin varsa, pulun varsa yaşamaq olar. İşin yoxsa yaşamaq. Sizin ölkədə var o? Var, belə də çoxdur, yəni normaldır. Yaşayış səviyyənizdən razısınız? Hələ ki, hə, razıyam, yaxşıdır. Bir ölkədə yaxşı yaşamaq üçün... Ən vacib şərtlər nələr? Ən vacib şərt. Ən yaxşı yaşamaq üçün ən vacib şərt yaxşı iş yerlərinin olması. Söhbətsiz ki, əgər iş yerləri olarsa, deməli, yaxşı yaşamaq olar. Sizcə, bunlar bizim ölkədə var? Sual. Onun cavabını tapa bilmirəm. Var, yox. Kim ki, əvvəldən iş yerləri tapıb özü üçün, təhsillidirlər, iş yerləri var, onlar işləyir. Hal-hazırda cavanların vəziyyəti həddindən artıq acınacaqlıdır. Bu. Əsas buldu. Qalaqıran, hamısı yalan şeydir. Bizim ölkədə pul var. Göy olsanlar üçün, yerli türlərinlər üçün yox. İşlə təmin olunmasıdır insanların. Səhiyyədir, yəni rahat gedib müalicə ala bilmələridir, təhsildir. Bunları deyərdim. Sizcə bunlar bizim ölkədə var? Əksikdir hamısı. Təbii ki, maddi cəhətdə mən fikirləşirəm də. Sizcə ölkəmizdə maddi yaşam səviyyəsi necədir? Yaxşıdır, normaldır. Nə yaxşı deyil, nə pisdir, normal bir şəkildir. Yəni yaşamaq olar? Bəli, yaşamaq olar. Ən vacib, gözəl işlə təmin olunmaq. Yəni ki,
ən lap birinci vacibi odur ki, insan geri ağılma, şüurma atlamaq üçün. Yəni ki, belə. Yaxşı yaşamaq üçün ölkədə ən vacib şərt, dövlətin vətəndaş qarşısında 4 borcu var. Birinci, sağlam cəmiyyətdir, təhsilli cəmiyyətdir, inkişaf eləmiş cəmiyyətdir və məntiqli, ağıllı cəmiyyətin olmasıdır. Yəni, bu da birinci növbədə bizim təhsilimizdən ibarətdir. İnsan təhsilli olsa mədəni olar, aristokrat olar, kulturn olar, yaxşını pisi dərk eləyə bilər. Bu çox yaxşı bir şeydir. Sizcə ölkəmizdə təhsil səviyyəsi necədir? Bugünkü gün təhsil səviyyəsi çox pisdir, çox zəifdir. Əvvəl bizim dövrümüzdə insanlar istənilən bir fənni öyrənirdilər. Bugünkü qruplaşma yaradıblar, birinci, ikinci, üçüncü qruplar və insanlar o qruplara uyğun olan fənləri öyrənir. Dünyəvi elmlərdən daha çox yayınır. Riyazi fənlərə gedən riyazi elmləri öyrənir və yaxud tarixə gedən tarixi öyrənir. Belə bir şey olmamalıdır. Birinci növbədə də telefon, internet, sosial şəbəkələr uşaqlarımızı, gənclərimizi təhsildən ayırır. Bu da ölkə üçün mənfi bir şeydir, ölkəmizi uçurum aparan bir şeydir. Yəni bunu zamanla şahid olasıq. Sağlam cəmiyyətin olması üçün təhsilli cəmiyyətin olması vacibdir. Bu şey ədalət bərpa olmalıdır. Ədalətdir, ölkə ədalətdir, ölkə olmaz. İnsanlar da bir-birinə qarşı ədalətdir olmalıdır. Bu olmasa heç cür mümkün deyil. Əyri fikirlərdən hamı qaçmalıdır. Hamı düz fikirdə olmalıdır. Düşüncə sağlam olmalıdır, fikir sağlam olmalıdır. Elə özün pul girir, varlıq dövləti atmaq lazımdır. İnsan yaşamalıdır, insan kimi normaldır. Çörəyi tapmalıdır, yaşamağa yer olmalıdır. Day, yığıb başqasının evini yıxmamalıdır. Belələr olmalıdır. Sizcə bu sadaladıqlarınız bizim ölkədə var? Hə? Bu sadaladıqlarınız bizim ölkədə var? Elə bizim ölkədən çoxdur. Niyə yoxdur? Niyə yoxdur? Elə bizim ölkədədir. Hamı da, indi dünyada vəziyyət ağırdır. Ancaq bizdə də ağırdır. Dünyanın da bizə təsiri ola bilər. Dünyada pis olsa. Biz gərək dünyanı da sevək. Dünyanı da istəyək, özümüzü istədiyimiz kimi. Dünyanı da sevməliyik. Sən salamat qalmalıdır, dünyanı da istəməlisən. Dünyada da əmin amanlıq olmalıdır. Dünyada da qayda qanun olmalıdır, ədalət olmalıdır. Birinin milyardı var, 100 milyardı, biri də çörək tamırı. Bu cür olmaz. Biz hər dolanır. Bu cür mümkün deyil. Hamının əməyi düzgün qiymətləndirməlidir.